Hanım Fatime Zahra üzüğünə bu duanı yazdırmışdı. Üzüğünə İlahillahi təkillə nəfs-i tərəfətə aynin əbəda. İlah məni bir göz qırpım öz başıma qoyma. Soruşdular ki, bu duanı nə yazmısınız? Çünki gecə yarı peyğəmbərin bu səsinə eşitirdim. Həmişə gecələr səcdədə deyərdi, İlah məni bir göz qırpım öz başıma qoyma. Biz rəhmətlə o qədər əhatə olunmuşuq ki, elə bilirik belə də olmalıdı, bir an təsəvvürünüm bu olmasa. Balıq necə suyun nemət olduğunu bilmir. Biz gözümüz açmışıq, ana bizi çox istəməlidir, ata bizi çox istəməlidir də. Axı anaya, ataya bu məhəbbəti bəxş edən var. O Allahın rəhmətinin bir zərrəsidir ananın qəlbində. Ana bu qədər fədaçılıq edir. Bir zərrəsi, bilirsiniz, nə ucu qədər Allahın rəhmətindən ana, anaya pay düşüb ana dəli divana də övladı